Aqrar Tədarük və Təchizat 19-21 fevral tarixlərində Bakı və Abşeron ərazisində 3 fərqli nöqtədə kənddən şəhərə həftə sonu yarmarkaları təşkil edəcək. Kənd Təsərrüfatı Nazirliyinə verilən məlumata görə yarmarkalarda fermerlər təbii kənd və qida məhsullarının münasib qiymətlərlə satışını həyata keçirəcək. Yarmarkanın təşkilində əsas məqsəd fermerlər üçün alternativ satış kanalı yaratmaq və şəhər sakinlərinin kənd təsərrüfatı məhsullarına olan tələbatını daha dolğun təmin etməkdir. Yarmarka karantin rejimi tələblərinə tamamilə əməl olunmaqla keçiriləcək və yarmarkada əvvəlcədən qeydiyyatdan, eləcə də tibbi müayinədən keçən fermerlər iştirak edəcəklər.